Azərbaycanlıların kök olması onların rifah içində yaşaması ilə bağlı deyil. Əsas səbəb düzgün qidalanmamaqdır. Doğru dildə desək, kim nə tapırsa onu da yeyir. Ölkədə unun və un məmulatlarının qiymətinin artması həmişə böyük ajiotaja səbəb olub. Çünki çörək bizlərin qida rasionunda əsas yeri tutur. Ət yağ ala bilməyəndə quru çörəyi suya batırıb yeyirik. Ötən ay daha dəqiq desək Qurban Bayramında quzu ətinin 1 kilogramı 13-14 manat idi. Aradan 2 ay keçməyib, amma qiymət 2 manat artıb. Lakin bu, insanları dəhşətli dərəcədə narahat etmir. Minlərlə insan var ki, onlar ancaq toyda və yasda ət yeyir. Ancaq hamı hər gün çörək yeyir. Bağlaşmadan sonra çox adam qorxur ki, yavan çörəyi də alıb yeyə bilməsin. Dünən Bazar Story Marketlər şəbəkəsinin Gənclikdəki filialına getmişdim. Vitrində ən azı 20 çeşit vermişil və makaron vardı. Əməkdaşlar bir ucdan əl arabaları ilə daşıyıb gətirirdilər. Çünki tələbat böyükdü. Ayda 290 manat təqaüd alan adam 15 manat verib 1 kilogram quzu əti almaqdansa 15 manat verib 15 paket makaron almağı tərcih edir. Digər şərq xalqları kimi azərbaycanlılar da çox çörək yeyir. Çörək bizim üçün normal qida məhsul olmaqdan çox qarın doyurmaq üçün vasitədir. Bədbəxtlikdən 100 illərdir belədir. Bəlkə də dünyada azərbaycanlılardan çox çörək vəsf edən, onun şənnə şeir, hekayə yazan ikinci xalq yoxdur. Dünən aparıcı kivlərdən biri məndən çörəyin bahalaşması ilə bağlı rəy öyrəndi. Mövqeyim konkret oldu. Dedim ki, çörəyin qiymətinin artması onu bahalaşdıran adamların, o cümlədən normal yaşayımız üçün cavabdeh olan şəxslərin, yəni məmurların vecinə də deyil. Çünki onlar çörək yemir, kürü yeyir. Hər dəfə çörək bahalaşanda bu hadisəni yazıram görünür. Bu gedişdə hələ çox yazmalı olacağam. Bizim qonşu kənddə Əzazil bir bəy olub. Xəsislikdə at çıxarmış bu adam kəndinin canını boğazına yığıbmış. Nəhayət bir gün insanların səbir kasası daşır. Yababaltı ilə silahlanmış adamlar bəyin evinin qabağına yığışırlar. Kütlənin qəzəbindən Qorxan bəy qaçıb tövlədə gizlənir. Səsküyə bəyin qızı çıxır. O, nökəri yanına çağırıb cəmaatın nə istədiyini soruşur. Bəyin əlindən qəzəbli olan nökər var gücü ilə yemək, yemək deyə bağırmağa başlayır. Gənc qız tövrünü pozmur. Çox laqeyd tərzdə belə deyil. Yemək yoxdursa quru çörək yesinlər. Artıq hirsiz soyulmuş nökər yazıq bir görkəm alıb. Belə cavab verir. Onlar elə çörək davası edirlər də. Çörəyi bahalaşdırın adamlara bir təklifim var. Növbəti dəfə öz yeyib içdiklərinizin kürünün, xərçəngin, viskinin, fransız şərabının qiymətini artırın. Bəlkə bir dəfə də siz əziyyət çəkəsiniz.